Xarici ilə münasibət. Qəlbə doğru getdikcə, arzu bunu əlbəttə ki, hamımız bilirik. Yeməkdən, içməkdən, gəzməkdən, özünüz olmaqdan çıxa bilərsiniz. Yox deməyi bacarmalısınız. Ölkəmizin çəkilənməsi, dilindən, dinindən, mənsubiyyətindən, vətəndaşlığından, hansı ölkədən olmasından. Xarici ilə münasibət. Başqa bir millətin nümayəndəsi ilə münasibət qurmaq elə də asan deyil. Amma o münasibəti inkişaf elətdirmək deyərdim ki, ondan da çətindir. Hələ-hələ münasibətin başlarında. Mən özümdən yola çıxaraq danışacağam bu mövzuda. Amma nəzərə almaq lazımdır ki, qarşımızdakı insan xaricinin dəyərləri səninki ilə nə qədər üst-üstə düşür. Bəlkə biz azərbaycanlılar üçün bir neçə yaxın ölkənin vətəndaşları ilə münasibət qurmaq daha rahat kimi hiss edilə bilər. Amma məsafə uzaqlaşdıqca və bu məsafə qərbə doğru getdikcə daha da çətinləşir deyə bilərəm. Təbii ki, əksini iddia edənlər olacaq izləyicilər arasında. Bu sadəcə olaraq mənim fikrimdir. Gələk birinci mövzuya, dil bilmək məsələsi. Əgər bir insanla ortaq diliniz yoxdursa və ya yox dərəcəsindədirsə, bu münasibəti ümumiyyətlə qurmaq mümkünsüzdür. Bilirəm, deyəcəksiniz ki, arzu bunu əlbəttə ki, hamımız bilirik, amma bəzən internetdə qarşıma çıxıb bu tip suallar. Ona görə də xatırlatma eləmək istədim. Hətta ortaq diliniz olsa belə, bir insanla o qədər anlaşılmazlıqlar yarana bilir ki, hələ ki münasibətin ilk zamanlarında. Amma təbii ki, bu sorular olmur deyə bir şey yoxdur, sadəcə olaraq bu anlaşılmazlıqlar azala bilər. Ən sıradan zarafatı belə eləyə bilməmək və ya hər hansı bir ciddi bir şeyi tam ciddiyyəti ilə ifadə eləyə bilməmək həqiqətən də bəzi zamanlar çox çətin ola bilir. Əlbəttə, münasibət yalnız və yalnız yeməkdən, içməkdən, gəzməkdən ibarət deyil və belə də davam eləmir və ən önəmlisi, münasibət bununla inkişaf eləmir. Ona görə dil bilmək və yaxud da deyək ki, ortaq dilin olması və yaxşı səviyyədə olması çox vacibdir. İkinci ən önəmli faktor isə ən başda qeyd elədiyim kimi dəyərlər məsələsi. Mənə görə qarşı tərəflə ayaqlaşmaq, ona çatmaq üçün özünü inkişaf millətdirmək və yaxud da biraz geri mi çəkmək əslində bəzi hallarda, deyərdim ki, çox hallarda elə də yaxşı bir şey deyil. Deyərsiniz ki, niyə də yox arzu qarşındakı insanla ayaqlaşmaq üçün, o insanın daha yaxşı vaxt keçirə bilmək üçün, bu münasibəti alındırmaq üçün bəzi şeylər eləmək mümkündür. Bəli, eləyə bilərsiniz, amma necə? Mənim fikrimcə bu şeylər etmək qarşı tərəfdən də olmalıdır. Yalnız və yalnız tək tərəfli yox. Əgər siz verici tərəfsizsə, hər zaman siz ayaqlaşmağa çalışsanız, hər zaman siz özünüzü inkişaf elədirmək istəsəniz və ya tamamilə əksinə geri çəkmək istəsəniz ki, bu insanla ayaqlaşa biləsiniz, bu insanla münasibətiniz alınsın, müəyyən bir nöqtədə siz özünüz olmaqdan çıxa bilərsiniz. Nə qədər belə açıq fikirli olsan da, inkişafa, yeniliyə açıq insan olsan da, səni böyüdüb yetişdirən, sənə bəzi şeylər, bəzi dəyər aşılayan, verən bir cəmiyyət ki var. Bunun verdiyi şeyləri, sənə aşıladığı illər ərzində aşıladığı şeylərin hamısından bir vaxtda hər hansı bir insan üçün vaz keçə bilməzsən və mənə elə gəlir ki, heç eləməməlisən də. Bəzi şeylər sənin üçün düzgün olmaya bilər, sənin düşüncənə görə, okey, sən bu cəmiyyətdə böyümüsən, amma filan-filan şeylər sənin düşüncənlə üst-üstə düşmür. Bu təqdirdə təbii ki, bu normal bir şeydir, amma hər hansı bir insan üçün, o insana ayaqlaşmaq üçün bunları eləmək tamamilə fərqli bir şeydir. Hər hansı bir şey sizin həqiqətən də düşüncələrinizə, dəyərlərinizə zidd isə, qarşısınızsa, yox deməyi bacarmalısınız. Həmin insanda bunu qəbul eləməyi bacarmalıdır. Sizin üçün də bu təbii ki, eynisi keçərlidir. Yox cavabını, etiraz cavabını almaq. Təbii ki, bəzi hallarda qarşındakı insanın fikirlərini anlamağa cəhd eləmək, kompromisə getmək, bunlar şərtdir. Bu hər münasibətdə olmalıdır. Bu iki tərəfli olmalıdır. Sadəcə və sadəcə bir tərəfdən gələn bir şey olmamalıdır. Bir tərəfin hər şeyi edib, digər tərəfin heç bir şey etməməsi bu münasibəti axır əvvəl uçuruma apara bilər. Mənə görə dil qədər önəm daşıyan bir digər faktor isə hər iki tərəfin münasibətə eyni ciddiyyəti göstərib bir növ o münasibəti çiçəkləndirməkdir. Təbii ki, çiçəklənmək sözünü yalnız və yalnız ölkəmizin çiçəklənməsi barədə olan kontekstlərdə işlətməyəcəyik. Deyərdim ki, dilindən, dinindən, mənsubiyyətindən, vətəndaşlığından, hansı ölkədən olmasından, hansı nə bilim, rayondan olmasından asılı olmayaraq
münasibətdə iki tərəfin də üzərinə düşən ən ümdə vəzifədir. Deyəcəklərim bu qədər idi. Bunlar mənim həyat yoldaşımdan bu illər ərzində münasibətimizin bu səviyyəyə gəlib çıxmağında rol oynayan əsas şeylər idi, əsas meyarlar idi. Və bunları sizlə paylaşmaq istədim, çünki həqiqətən də tez-tez Instagramda bu sualla qarşılaşmışam. Ona görə də bu barədə mütləq və mütləq danışmaq istədim. Amma məni YouTube-dan izlədinizsə ilk dəfə və məni yalnız və yalnız burada tanıyırsınızsə, elə adımla Arzuştut adında Instagram səhifəmə də daxil ola bilərsiniz, məni izləyə bilərsiniz və paylaşdığım hekayələrə, postlara baxa bilərsiniz. Postlarda yetərli qədər Almaniyada yaşam haqqında da danışmışam, çox fərqli mövzulara toxunmuşam, onları orada oxuya bilərsiniz. Danışıqlarım barədə fərqli fikirləriniz varsa və ya oxşar fikirləriniz varsa, düşüncələrinizi, suallarınızı rəylərdə gözləyirəm, böyük məmnuniyyətlə diskussiya apara bilərik. Hələlik isə bu qədər mənim bugünkü mövzum bura qədər idi və ümid edirəm ki, sizin üçün maraqlı bir video alındı. Mütləq və mütləq mənə dəstək olmağı unutmayın. Axıra qədər izlədinizsə, like düyməsinə basmağı, rəy bildirməyi və kanalıma əsas məsələ olaraq abunə olmağı unutmayın ki, növbəti videolarda xəbər tutasınız və yenidən izləyəsiniz, yenidən sizlərlə burada görüşüm. Özünüzə yaxşı baxın, növbəti videolara dək sağ olun.